Bugün Qarabağ məhbusları işi üzrə növbəti məhkəmə prosesi davam edib. Bugünkü qrupda Azər Tağıyevin sədrliyi olan qrupdur. Bu qrupda mühakimə olunanlar əsasən Asif Hüsnü, Seymir Əhmədzadə və digərləri. Salam, necəsiniz? Buyurun, növbəti proses keçirildi Qarabağ məhbusları ilə bağlı. Cəmi bir şahid gəlmişdi, ondan əvvəl vəsadətlər oldu vəkillər tərəfindən. Ünvan dəyişməsi ilə bağlı oldu. Keçən dəfə ifadəsindən imtina etmiş və onun işgəncə nəticəsində ifadə verdiyin bildirmiş. Bir nəfərlə bağlı vəsadət verildi mənim vəkilim Neymət Kərimi tərəfindən ki, ekspertiziyaya göndərilsin. İttiham tərəfi bunu razılaşmadı və məhkəmə təmin eləmədi həmin vəsadəti. Bir şahid ifadə verdi, çox belə qəliz bir onun haqqında da bir ifadə tərtib olunmuşdu. İmtinə elədi təbii ki, ifadəsindən, dedi, mən belə ifadə verməmişəm. Ümumiyyətlə orada iştirak etmədiyim bildirdi və əsas onda dövlət çevrilişinə belə deyək, cəhdlə bağlı Fuad Qəhrəmanlıya bilsiniz ki, ilk dəfə həbs olunanda belə bir ittiham elan olmuşdur. Əsas o həmin dövrdə mən hesab edirəm ki, alınmışdır. Çünki orada ancaq Fuad Qəhrəmanlı mənə zəng elədi, dedi ki, get, Asif Yusufu ilə görürsün, belə eləməsə girəndə hakimiyyəti götürəcəyik, bir daha əlimizə belə şans düşməyəcək. Yəni cəfəng-cəfəng ifadələr idi hamısı. Və o bildirdi ki, o belə bir ifadə verməyib, ifadəsindən imtina elədi. Digər şahidlər və zərər çəkənlərin iştirakı ilə məhkəmə növbəti 21 maya təyin olundu saat 10:30. Ümumiyyətlə, neçə nəfər şahid qalıb bu iş üzrə? 5 nəfər şahid qalıb, 3 zərər çəkən. Zərər çəkən də Daxili İşlər Nazirliyidir, Başşəhər İcra Hakimiyyətidir və Milli Məclisin nümayəndəsidir. Yəni, zərər çəkən təşkilatların nümayəndəsidir. Deməli, bu qrup üzrə növbəti proses 21 maya təxirə salınır. Yəni, növbəti həftə, iş həftəsi olmadığı üçün ondan sonraki həftə, yəni adəti üzrə 5-ci gün. Yəni, bu qrupun məhkəmə prosesləri adətən 5-ci gün, həftənin 5-ci günləri davam edir.